Salam əziz Texnopro izləyənlər. Bu günlərim sizlərə ə, yəni mənim istifadə etdiyim video çəkmək proqramı haqqında söyəcəm. Mobizen-in ayarlarında yəni təzə güncellemə oldu. Yəni ki bu yeniləmə ilə keyfiyyətini, yəni video keyfiyyətini ədirsiniz. Yəni siz dizayn edə bilərsiniz. Mən özüm 8 megapikselə qoymuşam. Burda 1080p, yəni bu YouTube-da görünüş olacaq. FPS-i 30-dan yuxarı lazımdır. Yəni burada limitsiz də var. Limit yox. Yəni onda edə bilərəm yəni, 30 daha yaxşıdır. Yəni bunu deyim sizə. Burada gördüyünüz kimi, yəni mənim istifadə etdiyim, yəni görürsünüz ki, burada burda yazıb loqo, profil fotoqraf, ön kamera. Bunlar yeni ətirələftir. Profil fotoqrafı mən əvəz etmişəm. Yəni burda istədiyiniz hər hansı bir şəkli qoysunuz. Yəni burda öz videonuz yerinə, yəni danışıqlar yazılan yerdə sizi ön kamera çəkən yerdə, yəni o şəkil olur. Ön kamerada isə Ömər ön kameradan sizinlə danışa danışa bunları məlumat yəni verə bilirsiniz. Yəni o kameradan sizin özünüzü görsənir. Burada yəni tutanaq səs səs videoda daxil ediləcək. Yəni səsiniz burada videoya yazılacaq. Onu demək istəyir. E, yəni özünüz burda onu seçə bilərsiniz. İstəsəniz bağlaya bilərsiniz. E, hərəkət qaydı. Bu isə mənim yəqin ki, gördünüz ki, əlimi hərəkət elətdirdiyisə ekranda orada yumru ağ hərəkət edir. Bu isə ondan asıdır görüntü filigranı. Yəni bunu mən aktiv etmişdim sadəcə. Yəni çox yaxşı deyək. Onu aktiv etmədim, mən bağladım. Ekran zamanı da ki siz burada həmin o yuxarı sağ tərəfdə gördüyünüzü, yəni bunu istədiyiniz tərəfə aparmaq üçündür. Deyin, göstərəm. Aha. Yəni bu tərəfə kameranı istədiyiniz tərəfə çevirə bilərsiniz. Burda gördüyünüz kimi e, burda yəni vura bilirsən, göstərməsin. Video çəkildiyi vaxt göstərmir. Yəni qırağa vaxt gedir, amma göstərmir. Bunları deməzdən əvvəl sizə çox sağ olun. İzlədiyiniz üçün çox sağ olun. Kanal abunə olmağı unutmayın. Baş açacam indi videolarda qarşınızda olum. E, bundan sonraki videom isə YouTube-da, hmm, WhatsApp-da videoyu görüntüdə danışmaq olacaq. Video görüntüdə danışmaq istəyir danışacağam ki necə olur. Onu aktiv etməyə öyrədəcəm. İzlədiyiniz üçün çox sağ olun. Kanalı abunə olun.